Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılış efirdədir. Aktual Verilişinin bugünkü qonağı bank sahəsi üzrə ixtisaslaşmış hüquqşünas Əkrəm Həsənovdur. Əkrəm əm, xoş gəlmişsiniz studiyamıza. Əkrəm əmlə, biz son günlər bank sahəsində baş verənlər barəsində danışacağıq. Əkrəm bəy, bir həftə ərzində Azərbaycandakı bankların sayı 44-dən 38-ə endirildi. Demək olar ki, hər gün biz iki bankın bağlanması haqqında xəbərlər eşidirik və eyni zamanda bankların bir neçə bankında bir-biriyle birləşməsi söhbətləri gəzir. Bu bankların bağlanmasını və birləşməsinin arxasında hansı səbəblər dayanır? Buyurun. İlk növbədə çoxdan aydın idi ki, yəni bizim bank sistemində ciddi problemlər var. Bankların əksəriyyətinin vəziyyəti çox pisdir. Bu da sadəcə ondan görsənir ki, qanunvericiliyə əsasən rübdə bir dəfə banklar öz maliyyə hesabatlarını dərk etməlidirlər. Amma indiyə kimi 44 bankdan hardasa 30-u dərk etmirdi. Yəni, bankın da maliyyə hesabatını dərk etməməsi bu nə deməkdir? Bu, o deməkdir ki, bankın vəziyyəti pisdir. Bankın vəziyyəti pisdir və bank sadəcə maliyyə hesabatlarını, maliyyə göstəricilərini gizlədir ki, onun əmanətçiləri, digər klientləri bilməsinlər onun pis vəziyyətdə olmasını və pullarını çəkməsinlər. Belə çıxır ki, 10 bank normal fəaliyyət göstərmirdi. Hardasa 10-12, bəli. Yəni, bunlar öz hesabatlarını dərk edirdilər həmişə. Amma o 10-12-nin də içində bəzilər var ki, hesabatları dərk edirlər, amma hesabatlardan görünür ki, vəziyyət pisdir. Məsəl üçün, Bank VTB Azərbaycan keçən il, yəni ki, hər rübdə dərk edib və həmin hesabatlardan görünür ki, o bankın vəziyyəti çox pisdir. Yəni, aydın məsələ idi ki, əvvəl-axır bu problemi öz həllini tapmalı idi. Yəni ki, problemli banklar bağlanmalıdır. Yəni, o banklar ki, tam qeyri-sağlamdır. O banklar ki, müəyyən mənada sağlamdır, amma çətinlikləri var. Mən ona deyim ki, bu dəqiqə bütün banklarımızın çətinlikləri var. O bankların hardasa birləşməsinə ehtiyac var ki, o çətinliklərin öhdəsindən gələ bilsinlər. Bu baxımdan ümumən hesab edirəm ki, Mərkəzi Bank çox gecikib bu bankların bağlanma birləşməsi prosesi ilə. Amma hər bir halda ziyanlı yarısından da qayıtmaq bir işdir və gec də olsa axır bu prosesə başladı. Sadəcə sual çıxa bilər ki, niyə məhz indi? Yəni, buna kimi etmirdi, indi edir. Sualın cavabı da çox əslində aydındır, sadədir. Məlum olduğu kimi bir neçə müddət bundan öncə parlamentimiz əmanətlərin tam sığortalanması haqqında qanun qəbul edib və həmin qanuna əsasən, yəni o qanun qüvvəyə mindikdən sonra fevralın 1-nə gözlənilir həmin qanunun qüvvəyə minməsi, banklarda olan bütün əmanətlər tam sığortalanacaq. Yəni, bugünə olan vəziyyət belədir ki, yalnız 30 min manat həcmindədir. Bu da dollarla təxmini 18 mindən çoxdur. 18 min dollar. Digər və eyni zamanda məbləğ limiti ilə yanaşı yalnız 12%-ə dək olan əmanətlər sığortalanıb. Digər əmanətlərin sığortası yoxdur. Buna görə də fevralın 1-dən isə avtomatik bütün banklarda bütün bank əmanətləri tam sığortalanacaq. Buna görə də Mərkəzi Bank tələsirindi ki, o qanun qüvvəyə minənə dək heç olmasa, belə deyək, ən pis vəziyyətdə olan bankları bağlasın. Amma burada ən pis də nə deməkdir? Yəni, əlbəttə gözləmək olardı ki, əslində Mərkəzi Bank düzünə qalsa, dediyim ki, əgər 30 bank öz maliyyə hesabatını dərk etmirsə, deməli, ən azı 25-də vəziyyət pisdir və o banklar bağlanmalıdır əslində. Amma sadəcə Mərkəzi Bank niyə məhz bu 6 bankı seçdi? Ona görə seçdi ki, həmin banklarda sığortalanmış əmanətlərin miqdarı çox azdır. Buna görə də əmanətlərin sığortalanması fondunun üzərinə çox yük düşməyəcək. Dünən və bugün də əmanətlərin sığortalanması fondundan verilən məlumat budur ki, fondun hazırda təxmini 130 milyon pulu var. Bu 6 bank üzrə isə kompensasiya təxmini 68 milyondur. Yəni, və buradan artıq görsənir ki, deməli, 6 bankda sığortalanmış əmanətlərin miqdarı cəmi 68
milyondur. Amma təbii ki, Azərbaycanda banklar var ki, onlarda sığortalanmış əmanətlər ya bir bankda. Hı hı. 50 milyon, 100 milyon, 200 milyon, 300 milyon var. Yəni təbii o banklar bağlansa, bu deməkdir ki, əmanətlərin sığortalanması fondu o kompensasiyanı ödəyə bilməyəcəkdi. Özü tam müflis olacaqdı və buna yol verməmək üçün Mərkəzi Bank yalnız dediyim kimi o bankları bağlayır ki, orada bu sığortalanmış əmanətlər artır. Deməli, bankların bağlanmasının səbəblərindən ən əsası əmanətlərin sığortalanması haqqında yeni qanunun qüvvəyə minməsidir. Belə deyək də, bu vaxta qədər istəyirlər ki, bankları bağlasınlar. Amma qurunun oduna bəzən yaş da yandırırlar. Çünki bəzən bu bankları bağladıqda sağlam banklardan da bəziləri onların gedir. Yəni, onlarla lisensiyası ləğv olunur. Misal üçün, NBC bankın lisensiyasının ləğv olunacağını gözləmir. Çox adam gözləmirdi. Hansı ki, ölkədə fəaliyyət göstərə bilməyən, ondan da zəif xeyli banklar ola-ola NBC bank ləğv olundu və bu da bir çox insanlarda sual yaratdı. Sağlam bankların ləğv olunmasının, lisensiyasının ləğv olunmasının nə düşünürsünüz? Səbəbləri nə ola bilər? Arxasında nə dayana bilər? Mən tamamilə haqlısınız. Yəni, bu baxımdan ki, doğrudan da NBC bank, belə deyim, NBC bank o bankların sırasındadır ki, ən azı üçüncü rüb üzrə, yəni ki, 2005-ci ilin üçüncü rüb üzrə maliyyə hesabatlarından görsənir ki, o kapital tələbini pozmur və NBC bank həmin o 12-13 bankdan biridir ki, o maliyyə hesabatlarını həmişə dərk edir, maliyyə hesabatlar, maliyyə göstərgilərini gizlətmir. Yəni, bu sözün düzü mənim özüm üçün də çox təəccüblü oldu. Yəni, ola bilər, indi bu son 3 ay ərzində nə isə orada dəyişib, amma hər bir halda ondan da ağır vəziyyətdə olan banklar var ki, hələ o bank VTB-nə eləmən deyilə misal üçün də, o kapital tələbini xeyli müddətdir ki, pozur. Obri banklarda var ki, həm pozurlar, həm də maliyyə hesabatlarını dərk etmirlər. O banklar qala-qala NBC bank bağlanır. Və bu da mənə yenə də belə bir fikir məndə yaradır ki, sadəcə elə bil, Mərkəzi Bank, yəni ki, dövlət başçısının, ictimaiyyətin gözündən pərdə asmaq üçün istədi ki, hansısa bankları mütləq bağlasın ki, göstərsin ki, mən fəaliyyət göstərirəm. Amma digər bankı da bağlamaq olardı. Niyə məhz, bir daha sualın əvvəlində qədirəm, niyə məhz NBC kimi bank, misal üçün? Göstəri yapmaq üçün başqasını etmək olardı, zəif bankı etmək olardı. Məhz o bankı bağlayır ki, dediyim kimi, orada sığortalanmış əmanətlər azdır. Yəni, ola bilər ki, hansısa bank tam qeyri-sağlamdır və ya sağlamdır, amma sığortalanmış əmanəti çoxdur. Yəni, biz həmişə nəzərə saxlamalıyıq ki, əmanətlərin sığortalanması fondu faktiki Mərkəzi Bankın rəhbərliyinin idarəsindədir. Yəni, onlar o vəsaiti hara qoymaq lazımdır, xərcləmək lazımdır, necə etmək lazımdır, onu onlar edir. Və təbii ki, o vəsaitin birincisi əllərindən çıxmasını istəmirlər. İkincisi də Azərbaycanda bir dənə orta bank, əgər bağlansa, orta mən hələ böyük bank demirəm, orta bankın elə sadəcə əmanətləri sığortalanmış 100-150 milyondur. Bu artıq o deməkdir ki, bir bankın bağlanması ilə əmanətlərin sığortalanması fondu özü bankrot ola bilər. Və buna görə mən belə ehtimal edirəm ki, sadəcə Mərkəzi Bank qarşısına qoyubdur bankların siyasını və baxıb görüb ki, orada sığortalanmış əmanətlər kimdə azdır. Kimdə azdırsa, o bankları da bağlayıb. Amma o bank ki, əslində qeyri-sağlamdır. O çoxdan bağlanmalı idi əslində. O bankı bağlanmır ki, çünki bu halda mən dediyim kimi, orada sığortalanmış əmanətlər çoxdur. Bir məsələ də var. Yəni, heç kəsdən gizli deyil ki, bizim Mərkəzi Bankın mövcud rəhbərliyinin bu tutduğu, belə deyək də, onlar artıq 20 ildən çoxdur ki, eyni vəzifədədirlər onlar. Və onların bankların sahibləri ilə, bank rəhbərləri ilə dostluq münasibətləri var, qohumluq münasibətləri var, çox sıx. Müəyyən qeyri-rəsmi öhdəlikləri var, biri-birilərindən işləri keçib. Yəni, bu da ki,
Azərbaycan şəraitində tam başa düşülən, artıq çox təəssüf ki, əlbəttə. Və qəbul edilən. Bəli, artıq bunu hamımız qəbul etmişik. Və təbii ki, Mərkəzi Bank ilk növbədə yəqin o bankları vurur ki, onlarla belə sıx münasibətlər yoxdur. Yəni, mən istisna etmirəm ki, bu amil də var. Bu amil də rol oynayır. Bankların ləğvinin ardı olacaqmı? Çünki bəzi ekspertlər, iqtisadçı ekspertlər deyirlər ki, Azərbaycanda bankların sayı ümumilikdə həm bu birləşmə, həm də belə deyək, lisensiyaların ləğvi ilə 20-yə qədər gətirilib çıxarılacaq, yəni aşağı salınacaq. Siz nə düşünürsünüz? Ardı olacaqmı? İlk növbədə hesab edirəm ki, əmanətlərin tam sığortalanması haqqında qanun qüvvəyə minənə dək biz hansısa bankların ləğvini gözləyə bilərik hələ. Yəni, bu da mən deyirəm, əgər fevralın biridirsə, deməli, bu o deməkdir ki, uzağı sabah və birisi gündür uzağı da, yəni buna haradasa vaxt var. Amma o qanun qüvvəyə minəndən sonra Mərkəzi Bank təbii ki, heç bir bankı ləğv etməyəcək. Ləğv etməyəcək, ona görə ki, biz yenə qayıdırıq həmin məsələ ki, bu halda əmanət. Çünki, misal üçün də bugün mənə bir xanım müraciət edib. Və deyir ki, mənim 60 min dollar haradasa dedi 15 faizlə NBC bankda əmanətim var. Deməli, bu nə məbləğinə görə, nə də faiz dərəcəsinə görə əmanətlərin sığortalanması fondu tərəfindən sığortalanmış əmanət deyil. Və bankların çoxunda belələri var axı. Yəni, fevralın birindən sonra bütün bu əmanətlər tam sığortalanmış olacaqdır. İndi həmin xanım pulunu ala bilməyəcək mi? İndi biz o məsələyə yox, mən hesab edəm ki, yox. Yəni, bu belə deyim də, çünki ən azı əmanətlərin sığortalanması fondundan o pulunu ala bilməyəcək. Çünki onun əmanəti sığortalanmış deyil. Buna görə faktiki olaraq bu günləri nə vəziyyətdir? Vəziyyət ondan ibarətdir ki, həmin o bağlanmış 6 bankda kiminsə əmanətinin sığortası yoxdursa, deməli, onun formal cəhətdən ümidi yalnız ona qalır ki, bank ləğv ediləndə bankın əmlakı satılacaq. Satılandan sonra amma, nədir alın? İlk növbədə ləğv edicinin çəkdiyi xərclər ödəniləcək. Sonra əmanətlərin sığortalanması fondunun çəkdiyi xərclər o fonda qaytarılacaq. Yalnız bundan sonra bankın digər əmanətçilərinə nəsə çata bilər. İndi gəlin baxaq, bankı ləğv edən kimdir? Ləğv edən Mərkəzi Bankdır, Mərkəzi Bankın əməkdaşlarıdır və bu proses illərlə davam edəcək, 2 il, 3 il. Bu proses tamamilə qeyri-şəffafdır. Orada kimə nə qədər əmək haqqı verəcəklər, kim hara getdi, kim haradan gəldi, nə qədər xərc oldu. Yəni, bu mühitdə Azərbaycanda indiyə kimi bağlanan bankların təcrübəsi göstərir ki, digər əmanətçilərə bir qayda olaraq heç nə çatmır. Bu baxımdan o əmanətçilərin vəziyyəti və nəinki əmanətçilərin, müəyyən şirkətlər var ki, orada bank hesabları var idi və orada pul var idi. Yəni, o pullar faktiki batıb, o pulları onlar faktiki gözləməsinlər. Mənim onlara bir tövsiyəm var ancaq, nə edə bilərlər? Onlar bunu edə bilərlər ki, yəni aydındır ki, o bağlanan 6 banklara kimlərinsə borcu da var və xeyli borcu var. Deməli, mən deyəndə ki, bankın əmlakı satılacaq, o cümlədən o kreditlər də qayıdacaq banka. Mən həmin əmanətçilərə tövsiyə edərdim ki, həmin o borcuları tapsınlar, öz əmanətlərini onlara güzəşt etsinlər, təbii ki, onlar o əmanətin tam məbləğini artıq ala bilməyəcəklər, amma heç olmasa nəyəsə. Sonra da həmin o borclular da öz kreditlərini həmin o bağlanan bankla, daha doğrusu Mərkəzi Bankın təyin etdiyi ləğv edicilərindən əvəzləşdirsinlər. Məsələn, tutaqım ki, müştərinin həmin o bayaq dediyim misalda NBC Bankda 60 min dollar əmanəti var. Hansısa digər şəxsin isə NBC Banka tutaqım 100 min lap borcu var. Həmin o borcu olanla, həmin o banka əmanəti olan şəxs arasında tam rəsmi özdə kontrakt bağlanacaq.
Orada həmin o borclu deyəcək ki, mən sənə 60 minə görə 40 min ödəyirəm. Sənsə o 60 min üzrə tələb hüququnu sən mənə güzəşt edirsən. O ona güzəşt edir, 40 minini götürür. Həmin o borclu isə banka gəlir deyir ki, mənim sənə artıq borcum 100 min deyil, 60 min getdi, 40 min qaldı. Faktiki həmin şəxsdə 20 min udmuş olur, irəlidir. Və əmanətçi də faktiki burada, yəni bir var ki, əmanəti tam batacaqdır. Bir də var, heç olmasa onun xeyli hissəsini qaytardı. Əkrəm bəy, amma bir məsələ var. Adətən banklar bağlandıqda onların, belə deyək, kredit borçlu portfeli başqa bir banka köçürülür. Bəs belə olduğu halda həmin o, misal üçün, irəli düşəcək dediyimiz şəxs o həmin bankla müqaviləsini yeniləməlidir və onlar bunu qəbul edəcəkmi? Yeni bir bankda mı? Bəli, burada birincisi mən həmin o bank əmanətçilərinə, bank borcularına tövsiyə edirəm ki, tez tərpənsinlər, tələsinlər. Çünki ola bilər ki, müflisləşmə prosesi başlayandan sonra bunu etmək artıq çətinləşsin. Buna görə bunu tez etməlidir. İstənilən halda bankın o borcları satmağına bir neçə ay vaxt gedəcək. Yəni, onu onsuz da dərhal heç kəs onlardan almayacaq. Buna görə də tələssinlər, mən hesab eləmişəm, ən azı bir ay vaxtları var. Yəni, bu müddət ərzində borcularla əmanətkilər bir-birini axtarsınlar, tapsınlar. Şükür Allah, indiki dövrdə bunu etmək elə də çətin deyil. Və bir-birinə kömək etməklə bu ağır vəziyyətdən, çünki borcuların da vəziyyəti ağırdır yəni indi. Yəni, bu vəziyyətdən onlar birlikdə çıxsınlar. Bəs bu bankların birləşməsi nə məsələdir, Əkrəm bəy? Yəni, sizin düşüncəniz nə, bunlar nəyə görə atılıb? Bağlanmaqlarının lisensiyalarının ləğvini anladıq. Əmanətlərin sığortalanmasının haqqında qanun qüvvəyə minəcə bunu edirlər ki, insanlara daha az, belə deyək, əmanətlər sığortalanmış banklarda daha az versinlər pulu. Bəs birləşmə nədir? Birləşmə nəyə görədir? Ümumiyyətlə, düzgün addımdır mı? Ümumən birləşmə düzgün addımdır. Yəni, bayaq dediyim kimi, qeyri sağlam banklar bağlanmalıdır. Amma nisbətən sağlam olan, amma müəyyən çətinlikləri olan bankları isə birləşdirmək olar ki, onlar o çətinliklərin öhdəsindən bir yerə gəlsinlər. Tutaq ki, iki dənə orta səviyyəli bankdır, problemli kreditləri çoxdur, əmanətlər çıxır, amma ümumən pis deyil vəziyyət. Sadəcə böhrana görə hazırda, bilirsiniz ki, bütün bankların çoxu öz bank filiallarını bağlayırlar, işçilərini müəyyən ixtisar edirlər. Bu halda təbii ki, müəyyən işçilərə artıq ehtiyac var, amma ki, işçi yoxdur. Amma bunlar birləşəndə o boşluğu doldururlar, yəni ki, biri-birində. Və bu şərtlə gələcəkdə fəaliyyət göstərə bilərlər. O baxımdan düzgün addımdır. Əgər ilkin fikir, ilkin niyyət, ilkin məram düzgündürsə, yəni saftsa, söhbət nədə belə deyək də, tibbi dildə, bunu tibbi dilə çevirsək, xəstədə əgər qiqs xəstəliyi varsa, o spit xəstəsidirsə, onu təbii kimlənsə evləndirmək olmaz. Çünki bunun axırı faciədir. Amma qrip xəstəliyidirsə, başqa bir nəsə xəstəliyi varsa, birləşsinlər bir yerdə, ailə qursunlar. Bəli, ailə qursunlar. Yəni, qiqs xəstəliyi olanlar, olan bankları bağlamaq lazımdır. Amma dediyiniz, nümunəni çəkdiniz qiqs xəstəliyi. Elə o günkü siyahıda, yəni belə bir xəbər çıxmış ki, Mərkəzi Bank filan banklara birləşməyə təklif edir və həmin o siyahıya baxdıqda, misal üçün, elə qiqs xəstəliyinə tutulmuş banklardan biri çox yaxşı inkişafda olan bankların birinə birləşdirilməsi tövsiyə edilmişdir. Mən ad çəkməyəcəyim. Yəni, xətirlərində deymək istəmirəm heç kimin. Amma bu fakt idi. Çünki həmin bank dəfələrlə müflis vəziyyətində düşüb, onu kimlərsə əl atıb qaldırıblar. Söhbətin, yəqin ki, bir çoxları biləcək söhbət hansı bankdan gedir və onu çox yaxşı işləyən bir banka birləşdirmək təklif edirdi. Amma bu, siz dediyiniz kimi, sonradan həmin bankı da sıradan çıxarmağa yönəlməyibmi? Amma mənim elə ən qorxduğum şey də odur ki, Mərkəzi Bank indi gözdən pərdə asmaq üçün həmin o qiç xəstəliyinə tutulmuş bankları da ola bilər elə biri xəstədir, birləşdirir onu sağlamağa, yaxud da ikisi də xəstədir.
Amma onları da bir-birinə evləndirmək fikri var. Bunu bir də deyirəm, ona görə edir ki, orada sığortalanmış əmanətlər çoxdur və qorxur ki, bağlasa əmanətlərin sığortalanması fonduna pul çatmayacaq. Bunu edir ki, niyə edir? Yəni, bu dəqiqə hamı bilir ki, xeyli sayda bank var ki, artıq əmanətləri qaytarmırlar. Bu, artıq qiqs xəstəliyidir. Yəni, bu dəqiqə, bak, kimsə bu dəqiqə bankdan əmanətini götürə bilmirsə, bilsin ki, xəstədir o bank artıq. Yəni, o bank bağlanmalıdır. Amma Mərkəzi Bank bağlamır. Mərkəzi Bank ad qoyur ki, birləşdirirəm. Və bu ad altında, yəni onu da deyim, birləşmə prosesi bir il, iki ildir, bu çox çəkə bilər. Bəli, bəli. Mərkəzi Bank da hamını sakitləşdirəcək ki, hə, gözləyin əmanətlərinizi. Tam birləşmə prosesi bitəndən sonra götürəcəksiniz pulunuzu. Buna, bu açıq-aşkar aldatmadır. Çünki, baxın, əgər Mərkəzi Bank hesab edirsə ki, bunlarda qiqs deyil, bunlar qriftdilər, ölməyəcəklər tezliklə. Mərkəzi Bank həmin banklara kredit verməlidir. Kredit verməlidir ki, çünki Mərkəzi Bank haqqında qanuna görə Mərkəzi Bank sonuncu instansiya kreditorudur. Yəni, sağlam banklara krediti vermək borcudur. Bəli. O krediti verməlidir ki, həmin bank müəyyən çətinliyi var. Tutaqın, bəli, istisna deyir ki, hansısa bank müəyyən müvəqqəti çətinliyə görə əmanətlərini indi tam qaytara bilmir. Mərkəzi Bank bu halda ona kredit verir. Həmin bank həmin əmanətləri qaytara bilir. Hamıya göstərir ki, mən fəaliyyətdəyəm, mənə etibar etmək olar və o banklar birləşir. Bəli, bu halda əgər bu baş versə, mən inanaram ki, bəli, həmin bankların birləşməsi doğru düzgün addımdır. Yoxsa Mərkəzi Bank hamıya desin ki, siz etibar edin hələlik, onlar birləşəndən sonra əmanətlərinizi qaytaracaq, amma mən o banka etibar etmirəm, mən ona krediti verməyəcəm. Bax, bu aldatmadır və mən dediyim meyar bu elə özünü göstərəcək. Yəni, hansısa bankların adını çəkirlərsə ki, birləşir. Amma o banklar yenə də əmanətləri qaytarmırlarsa, deməli, bizi aldadırlar. Deməli, həmin banklar bağlanmalıydı. Sadəcə əmanətləri qaytarmamaq üçün onları bağlamırlar. Yəni, əslində budur. Əkrəm bəy, lisensiyası ləğv olunmuş bankın əmanətçiləri nə etməlidir əmanətlərini geri almaq üçün? Belə deyək, məsləhətlərinizi veririz. Amma elə banklar da var ki, misal üçün, sizin dediyiniz kimi, oradan insanlar hələ bağlanmasa belə əmanətlərini ala bilmirlər. Onda insanlar hara müraciət etməlidir bu əmanətlərini geri almaq üçün? Yəni, bu halda həmin əmanətçilər məhkəməyə müraciət etməlidir və bankın müflisliyi məsələsini qoymalıdırlar. Müflisləşmədən sonra isə onlar əmanətkarın sığortalanması fonduna müraciət edə bilərlər. Sadəcə, burada bir dənə problem var ki, onlar məhkəməyə verəndə məhkəmə müraciət edəcək yenə də Mərkəzi Banka. Mərkəzi Bankın bu barədə rəyini almaq üçün. Mərkəzi Bankda çox güman ki, buna müsbət rəy verməyəcək. Yəni, bu prosesi biz Bankov Azərbaycanda gördük. Yəni, 2 ildir ki, əmanətləri qaytarmırdı. Əmanətçilər məhkəməyə verirdi, amma ki, bankı ləğv etdirə bilmirdi. Bu, artıq bizim qanunvericiliyin qeyri-təkmilliyi ilə bağlıdır. Buna baxmayaraq, mən əmanətçilərə tövsiyə edirəm ki, yəni, birləşərək bu işi axıra çatdırsınlar. Kreditlər məsələsi də gündəmdədir, bilirsiniz, dollarla olan kreditlər devalivasiyadan sonra qaytarıla bilmir və yaxud da insanlar buna etiraz edirlər. Çünki faiz dərəcələrinin, məzənnənin yenidən qaldırılması və bu formada tələb olunmasına insanlar etirazlarını bildirirlər. Elə insanlar da var ki, qaytarmaq imkanında deyirlər. Təkliflər vardı, deputatlardan təkliflər vardı ki, keçmiş məzənni ilə hesablansın və bu artıq gözlənti bir cəmiyyətdə yaranmışdı. Amma Mərkəzi Bankın rəhbəri son günlər etdiyi açıqlamada heç bir güzəştin olmayacağını söylədi. İndi insanlar nə etməlidir? Kreditlərini qaytarsınlar mı, qaytarmasınlar mı? Qaytarmasalar belə onları nə gözləyə bilər? İstəyirdim, bu barədə bir qədər danışasın.
Birincisi, artıq əvvəldən də tam məlum idi ki, o güzəşt edilməyəcək, edilsə belə çox cüzi olacaq və bankların xeyrinə edilən bir güzəşt olacaq. Buna görə də bəli, əhali, yəni vətəndaşlar, biznesmenlər, bunların da onlar kreditləri varsa və onlar o krediti qaytara bilirlərsə, qaytarmalıqlar istənilən halda bu bizim qanun tələbidir. Və mənəvi bir şeydir də istənilən halda ki, sən əgər borcun varsa, o borcu qaytara bilirsənsə, sən qaytarmalısan. Yox, əgər qaytara bilmirsə və yaxud da ki, onun borcu bank tərəfindən qanuna zidd olaraq şişirdilibsə, bu da mən sizə deyim ki, banklarımızın 99% hallarda banklar bağladığı kredit müqavilələrində müqavilə şərtlərini pozublar. Bundan istifadə edərək, həm də ki, qanunumuz əslində imkan verir ki, əgər vəziyyət əhəmiyyətli dərəcədə dəyişibsə, onlar müqaviləyə dəyişdirilmə edilməsini tələb edə bilərlər. Yəni, borclular hətta borcu qaytara bilirlərsə belə, amma hesab edirlər ki, onların hüquqları pozulub, onlar məhkəməyə müraciət etməlidirlər. Amma o halda ki, borcu qaytara bilmirlərsə, sadəcə qaytarmırlar və onlara qarşı da heç bir tədbir görülə bilməz. Burada məlumat da verə bilərəm ki, yəni ötən həftə bizim tərəfimizdən Azərbaycanda ilk antikollektor qurumu təsis edilib və həmin antikollektor qurumu da çox cüzi bir, yəni ki, haqq müqabilində bütün vətəndaşlara bu işlərdə kömək edəcək. Maliyyə Naziri Samir Şərifov ötən həftə, belə deyək, həftə sonu yerli televiziyaların birinə verdiyi açıqlamada, verdiyi müsahibəsində pullarınızı yastıq altında saxlamayın, dedi. Yəni, insanlara təklif etdi ki, həmin pulları, belə deyək, banklara versinlər, amma insanların da bu bankların bağlanması, zaten bundan əvvəl də inam yox idi o qədər də, bu banklar bağlana-bağlana gedir, hətta sağlam banklarda bəzən qurunun odunə yaşlı yanır məsələni bayaqdır mən çəkdim, sağlam banklardan da bağlananlar var bu bankların arasında. İnsanlar bilmirlər, əmanətlərini banklara qoysunlarmı? Yəni, banklara inamları artıq sarsılıb. Eyni zamanda Maliyyə Naziri Samir Şərifov onu da dedi ki, əgər banklara müraciət etmək istəmirlərsə, demək olar ki, biz istiqrazlar bıraxmağı düşünürük, manatla olan istiqrazlar həmin istiqrazlardan alıb, həmin o istiqrazları saxlaya bilərlər və ən 12% səhv etmirəmsə, illik inflyasiya həddinə uyğun olaraq biz onlara pul da, faiz də verə bilərik. Siz nə məsləhət görərsiniz? Banklara qoysunlar pullarını, banka inam varmı, yoxsa istiqraz alsınlar, saxlasınlar? Mən hesab edirəm ki, burada bir neçə məsələ var. O vaxta kimi ki, Mərkəzi Bankın bugünkü mövcud rəhbərliyi durur, bank sisteminə etibar yoxdur. O zamana kimi milli valyutanın düşməyəcəyinə qiymətdən etibar yoxdur. Çünki biz onu da görürük ki, yəni o vaxta kimi ki, qeyri-sağlam banklar qalır, bu bank sisteminə etibar yoxdur. Biz ha vaxt görsək ki, vəziyyət dəyişib, bu halda deyə bilərik ki, gedin əmanətlərinizi qoyun. Doğrudan da sağlam banklar var, amma sağlam banklarda son nəticədə bu qeyri-sağlam bankların bank sistemində qalmasına görə onların da vəziyyəti pisləşə bilər və bu ehtimal da böyükdür. Və bu halda da əhali əmanətlərin tam sığortalanmasına da etibar etməsin. Çünki bir daha deyirəm, əmanətlər dövlət tərəfindən sığortalanmayıb. Əmanətlərin sığortalanması fondu tərəfindən sığortalanıb. Ona görə də dövlətin heç bir məsuliyyəti yoxdur. Həmin fond... Zəmanət yoxdur. Zəmanət yoxdur. Yəni, dövlət zəmanəti yoxdur burada. Həmin fond bir neçə orta səviyyəli bank əgər ləv olunsa, bankrot olsa, o fond özü də bankrot vəziyyətində olacaq və əmanətləri qaytara bilməyəcək. Buna görə də hazırda, yəni indiki durumda ki, Mərkəzi Bank heç bir tədbirlər görmür, mən bank sisteminə etibar etməzdim, amma istiqrazlara etibar edərdim. Yəni, əgər vətəndaş bu dəqiqə pulunu tutalım ki, evində saxlanmaq istəmirsə, qorxursa, o pula daşınmaz əmlak da almaq istəmirsə, qorxursa ki, qiymətlər enəcək və böyük ehtimalla ki, belədir də olacaq. Və yaxud ən azı pullarını həmin o vasitələrin birindən vasitələr arasında bölmək istəyirsə, mən məhz istiqrazları tövsiyə edirəm.
istiqrazları tövsiyə edirəm. Onun heç bir qorxusu yoxdur. Mən deyim, əlbəttə ki, yəni onun yalnız bir halda qorxusu var ki, yəni ki Azərbaycan dövlətinin özünün yəni maliyyə vəziyyəti xeyli pisləşə bilər. Amma biz bilirik ki, bu günə, yəni deyilənə görə Azərbaycanın 35 milyarda yaxın ehtiyatı var. Buna görə etibar edərdim, ən pis halda tutaq ki, hansısa vətəndaş getdi, 10 min dollar dövlət istiqrazlarını aldı. Sabah tutaq ki, hansısa səbəbdən dövlətin vəziyyəti ilə pis oldu, dövlət ödəyə bilmədi. Həmin vətəndaş o istiqrazı dövlətimizə borcu olan şəxsə güzəşt edə bilər və həmin şəxsdən pulunu ala bilər. Tutaq ki, sabahları kimsə Azərbaycana nəsə bir əmtəə gətirir, mal gətirir, gömrüdən keçir, vergi ödəməlidir. O pulu kimə ödəməlidir? Dövlətə. İstiqrazını satsın həmin şəxsə, həmin şəxs də dövlətə ödəməli olduğu vergini yaxud gömrüyü rüsumunu dövlətlə əvəzləşdirsin. Yəni, bir daha deyirəm, əgər vətəndaş mütləq pulunu arasa qoymaq istəyirsə, indiki vəziyyətdə ən yaxşı alət məhz istiqrazdır. Təşəkkürünü bildirəm, Əkrəm bəy. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün ümid edirik ki, bank sistemi bir qədər ayağa duracaq və düzgün siyasət aparılacaq və sizin dedikləriniz də burada mütləq nəzərə alınacaq. Qonağımız bank sahəsi üzrə ixtisaslaşmış hüquqşünas Əkrəm Həsanov idi. Aktual verilişi isə burada bugünlük işini yekunlaşdırır. Sabah yenidən görüşmək ümidi ilə. Salamat qalın.